Prezident İlham Əliyev və Birinci xanım Mehrəbən Əliyeva paytaxtın Suraxanı rayonunda Keçmiş Yod Brom zavodunun ərazisinə gəldilər. Dövlət başçısının təbliğinə əsasən 2018-ci ildən başlayaraq bu ərazidə 167 hektar sahənin laylı suları, neft, duz, yod və digər tullantılardan təmizlənərək bərpa edilməsinə başlanılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ərazidə ağac əjdtilər. Son illərdə prezident Eləliyevin rəhbərliyi ilə Azərbaycanın ekoloji vəziyyətinin yaxşılaşdırılmasına, yeni yaşıllıq zolaqları, meşə massivlərinin salınmasına, mövcud yaşıllıqların sahəsinin daha da genişləndirilməsinə xüsusi diqqət göstərilir. Ölkəmizdə bu siyasətin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Ümummilli lider Azərbaycanın rəhbərliyi etdiyi bütün dövrlərdə ətraf mühitin mühafizəsinə, az yaşıllıq olan ərazilərin, o cümlədən də Bakı və Abşeron yarımadasının təbii landşaftının yaşıllıq zolaqları meşə parklarla zənginləşdirilməsinə, Bakının yaşıllıqlar şəhərinə çevrilməsinə çox böyük önəm verib. Hazırda ölkədə həyata keçirilən dövlət siyasətində ekoloji məsələlərin həllinə xüsusi diqqət göstərilir. Ekoloji mühitin dayanıqlı mühafizəsinə nail olmaq məqsədi ilə mühüm layihələr həyata keçirilir. Azərbaycanda ekoloji durumun yaxşılaşdırılması istiqamətində görülən işlərə Birinci xanım Mehrvan Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondu da böyük töhfələr verib. Birinci xanımın təşəbbüsü ilə 2019-cu ildə mütəfəkkir Şahir İmadəddin Nəsiminin yubileyinə həsr olunan aksiyada ölkə üzrə bir gündə 650 min ağac əkilməsi ümumilikdə ölkənin ekoloji durumuna çox müsbət təsir göstərməklə yaşılq zolaqlarının miqyasının artmasına səbəb olub. Heydər Əliyev Fondunun vitse prezidenti, İDİA İctimai Birliyinin təhsilçisi və rəhbəri Leyla Leyvana rəhbərliyi ilə ekoloji mühitin sağlamlaşdırılmasına, yaşyllıqların artırılmasına hesablanan layihələr də əhəmiyyəti ilə seçilir. Neft və digər istehsalat tullantıları ilə çirklənmiş ərazilərin Lay sular altında qalan torpaqların ekoloji vəziyyətinin yaxşılaşdırılması məsələsinə dövlət səviyyəsində xüsusi diqqətlə yanaşılır. İndiyədək bu istiqamətdə çox uğurlu layihələr reallaşdırılıb. Abşeron yarımadasında ekoloji mühitin sağlamlaşdırılması istiqamətində həyata keçirilən layihələrdən biri də təhlükəli tullantılarla çəkiləndirilmiş keçmiş yol brom zavodunun Suraxanı rayonu ərazisindəki tullantı poliqonu idi. Bu ərazi əvvəllər ekoloji cəhətdən normalara uyğun gəlmirdi, ekoloji tələblərə cavab vermirdi. Görülən işlər nəticəsində Hazırda ərazinin ekoloji durumu normalara tam uyğunlaşdırılıb. Burada icra olunan layihənin birinci mərhələsində 2018-2019-cu illər ərzində 67 hektar ərazi yod brom və digər neftullantlarından təmizlənib. Drenaj və suvarma sistemləri qurulub. Əraziyə 52 mindən çox müxtəlif növ ağac, kol, tinclər əkilməklə geniş meşə park salınıb. Hazırda həmin ərazinin qalan 100 hektarlıq sahəsində layihənin ikinci mərhələsinin icrası prosesi davam etdirilir. 2020-ci il ərzində təmizlənmiş ərazilərdə Abşeronun iqliminə uyğunlaşdırılmış Eldar şamı, Avropa zeytunu, həmişə yaşıl sərf, Arizona sərfi və digər həmişə yaşıl ağac çöl növlərinə aid ümumilikdə 82 min tincin əkilməsi planlaşdırılır. Layihənin icrası nəticəsində hava limanından Bakı şəhəri istiqamətində Zıq şossesi boyu hər üç istiqamət yaşıllıq zolağı olacaq.